Salamlar hər birinizə, necəsiz? Deməli, keçənlərdə bir pasiyentim mənə belə bir sual ünvanladı və çox maraqlı, haqlı bir sualdır. O soruşur ki, nəyə görə mən yaşadığım pis bir hadisəni heç bir şəkildə unutmuram? Yəni, detalına qədər onu xatırlayıram. Amma hər hansısa yaşadığım bir xoş günü xatırlamaqda çətinlik çəkirəm. Hər hansısa bir xoş günüm, sanki elə belə bir şeylər olmayıb. Yəni, şəkillərdə, videolarda və s. də görürəm, amma o anı xatırlamaqda çətinlik çəkirəm. Amma pis hadisələri detalına qədər, xırdalına qədər xatırlayıram. Düşünürəm ki, bu nüans, bu hadisə çoxumuzun başına gəlir. Yəni, çoxumuz həqiqətən də özümüzə sual verir ki, doğrudan mən pis şeyləri unutmuram. Pis şeyləri ilk anki kimi xatırlayıram. Hətta o anki hiss etdiklərimi. Amma xoş günlərim, yəni mən doğrudan çox xoş günlər yaşamışam, amma xoş günlərim o dərəcəsində yadımda qalmır. Biraz da elmi tərəfindən baxaq. Yəni, bu bizim bioloji sağ qalma mexanizmimizdə gizlənib. Yəni ki, buna psixologiyada negativlik meyli deyilir. Beynimizdəki emosional mərkəz, amigdala negativ stimulları pozitivdən 5 dəfə daha sürətli şəkildə qəbul edir və emal edir. Yəni ki, beyin quruluş etibarilə belə negativi daha çox sağ qalma siqnalı kimi başa düşür və ona görə də onları yaddaşın ən dərinlərinə həkk edir. Amma pozitiv olan bir hadisəni isə adi bir məlumat kimi ötüb keçir. Hətta bununla bağlı bir psixoloqun keçənlərdə bir bənzətməsini də oxumuşdum. O qeyd edir ki, beynimiz negativ hadisələri sanki yapışqan, tikanlı yapışqan kimi qəbul edir. Pozitiv hadisələri isə yapışmayan tava kimi qəbul edir. Yəni, bu bizim əslində belə deyək də, çoxlu pis hadisə yaşamağımızdan asılı olan bir şey deyil. Sadəcə olaraq beyin neyinir? Mənfi olan hadisələri daha çox möhkəm saxlayır, yapışdırır özünə, sadə dildə desək. Ancaq müsbət olan hadisələri isə yəni ötürür, keçirir. Necə ki, yapışmayan tava kimi belə düşünə bilərsiniz. Yaxşı, bəs biz neyniyək ki, sadəcə mənfiləri deyil, müsbətləri də xatırlayaq. Və bunu ilk əvvəl qəbul etməliyik ki, beynimiz negativi özündə qeyd edir. Pozitivi qeyd etmək üçün biz biraz səy göstərməliyik. Və bunun üçün sizə belə bir kiçik metod deyə bilərəm ki, axşam yatmazdan əvvəl özünüzə bugünün hesabatını verin və gün ərzində yaşadığınız 3 müsbət şeyi axtarın. Və özünüzün beyninizi məcbur edin ki, o 3 dənə müsbəti tapsın. Və neynirsiniz artıq bu zaman? Beyninizi neyroloji məşq elətdirirsiniz. Artıq bir müddətdən sonra siz bunu hər zaman təkrarladıqca görəcəksiniz ki, beyin sadəcə sizə negativləri xatırlatmır. Artıq siz pozitivləri də xatırlamağa başlayacaqsınız.